Azərbaycanın Xarici İşlər Nazirliyi Ermənistanın Azərbaycanın işğaldan azad edilmiş ərazilərində mədəniyyət cinayətləri törətməsi barədə əsassız iddialarına cavab verib. Açıqlamada deyilir ki, martın 25-də BBC News Azərbaycanın Cəbrayıl şəhərində erməni kilsəsinin yoxa çıxması barədə xəbər yayıb. Nazirlik bu cür ittihamları ciddi şəkildə nəzərdən keçirir, lakin UNESCO üzrə Ermənistan Milli Komissiyasının Azərbaycan tərəfindən hər hansı bir mədəniyyət cinayəti törədilməsi barədə iddialarını qətiyyətlə rədd edir. Azərbaycan Respublikası mədəniyyətin və dini müxtəlifliyin qorunmasına sadiq olduğunu dəfələrlə təsdiq edib və bu dəyişməz olaraq qalır. İddia olunan yoxa çıxma məsələsinə kompleks şəkildə baxılmalıdır. Sözü gedən ibadətgah beynəlxalq səviyyədə Azərbaycanın əraziləri kimi tanınan torpaqlarında Ermənistanın 30 illik işğalı dövründə qeyri-qanuni şəkildə inşa edilib və 1993-cü ildə qanunsuz işğala qədər həmin ərazilər yalnız etnik azərbaycanlılar tərəfindən məskunlaşmışdı. İbadətgah Ermənistanın Cəbrayılda və Azərbaycanın digər işğal olunmuş bölgələrində nəsillər boyu yaşamış azərbaycanlıların evlərini və mədəni irsini dağıtdığı bir dövrdə tikilib. 2017-ci ildə Azərbaycan Respublikasının Avropada Təhlükəsizlik və Əməkdaşlıq Təşkilatına müraciətindən sonra ATƏT-in Minsk qrupunun həmsədrləri Cəbrayıldakı ibadətgahı ziyarət etməyə qəbul ediblər. Azərbaycan Respublikası erməni qüvvələrinin işğal olunmuş Azərbaycan ərazilərinin demoqrafik, mədəni və fiziki xüsusiyyətlərini dəyişdirməsindən ciddi narahatlığını bildirib. ATƏT-in Minsk qrupu həmsədrləri bu səfərdən sonra ibadətgahın Cəbrayıldakı hərbi birləşmənin bir hissəsi olaraq erməni əskərləri tərəfindən istifadə edilməsi üçün inşa edildiyi qənaətinə gəlib. Yalnız 5 il əvvəl tikilən və inşası tam şəkildə Ermənistan işğalçı qüvvələrinə xidmət etmək məqsədi daşıyan ibadətgah Cəbrayılın mədəniyyət tarixinin bir hissəsi hesab edilə bilməz.